Son bir neçə ildə Azərbaycanda mühüm dəyişikliklər baş verib. Bu fikirlər Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Bakıda keçiriləcək 11-ci Qlobal Bakı Forumuna həsr olunan mətbuat konferansında səsləndirilib. Həm sədrlər forumun gündəliyində duran əsas məsələləri də açıqlayıblar. Sabah 11-ci Qlobal Bakı Forumunun açılışı baş tutacaq. Forumun əsas mövzusu dağılmış dünyanın qaydaya salınmasıdır. Yaşadığımız dünya bir çox cəhətdən parçalanıb. Eyni zamanda Azərbaycanda son bir neçə ildə məhz bizim dünyanın inkişafını istədiyimiz istiqamətdə, yəni dondurulmuş münaqişələrin həlli və sülhün bərqərar olması istiqamətində mühüm dəyişikliklər baş verib. Martın 14-dən 16-sına dək keçiriləcək 11-ci Qlobal Bakı Forumu onun iştirakçılarına pandemiya və iqlim dəyişikliyindən sonra sağlamlıq mövzuları daxil olmaqla ən aktual problemləri müzakirə etməyə imkan verəcək. Biz həmçinin hazırda bir çox problemlərin həllinə kömək edə biləcək yeni texnologiyaların, o cümlədən süni intellektin perspektivləri haqqında düşünürük. Daha bir iri miqyaslı tədbir COP29 bu il Bakıda keçiriləcək. Biz noyabrda yenidən görüşəcəyik. Bu tədbirdə çox sayda nüfuzlu şəxslər iştirak edəcək. Biz COP29-da müzakirələri səbirsizliklə gözləyirik. Qlobal Bakı Forumunda hər il çox mühüm mövzular müzakirə olunur. Bu il biz qlobal problemləri müzakirə edəcəyik və onların həlli yollarını tapmağa çalışacağıq. Bugün xüsusilə Qəzza zolağında, Ukraynada və Yəməndə baş verən ciddi və qanlı münaqişələr dünya nizamını sarsıda bilər. Ümid edirəm ki, gələn il dünyada yeni münaqişə ocaqları yaranmayacaq. Qeyd edək ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə keçiriləcək Qlobal Bakı Forumunda 67 ölkədən 400-dən çox qonaq iştirak edəcək. Günəş Ahmalıqızı, Nadir Cəlilov, Space Xəbər.